Salam dəyərli izləyicilər, hər birinizin hər vaxtınız xeyir, hər birinizi xoş gördük. Bu gün ayın 10-u, 11-i, 11-i, demək mart 11 mart. 2026-cı il. Bərdənin Xan Ərəb kəndi, qardaşım bax, belə bir iynəyi var, üçüncü qarnı. Maşallah olsun. Qardaş, aboyni yemlə 6 litr süd verir səhər axşam. Hal-hazırda yəni duraq deyək 10 litr süd verir. Aboyni arp şeylə, kəpəklə. İndi kim apar indi arpa verəcək, yonca, gül yonca verəcək, o ayrı şeydir. Amma bu kişi verdiyi samanla özü saxlaya bilmir. Samanla yəni bu heç nə beləsi deyil. Yəni təbii otla. Gördüyünüz kimi. Qiyməti neçədir? 3400 deyirəm. 3400 manata. Balası da dişi balasıdır qəşəng. Damazlıq. Gördüyünüz kimi. Neçə aylıqdır bunun balası? 1 ay 15 günlük. 1 ay 15 günlük. Bir dənə əlaqə nömrəsi 050 433 433 43 53. 43 53. Qardaş, üçüncü qarına. Dişləriniz adı hamısı salamatdırmı? Hər bir şey Hər bir şey. Sağmağınız adı necə? yaxşı. Yaxşıdır. Hal-hazırda balası da buldu, gözəl qardaşlar. Qardaşın öz qapı heyvanıdır. Allah xeyir versin. 6 litr süd. Yəni qardaş, deyək 10 litr süd verir. Səhər bunu aparıb, alıb aparan kiməsə yalan deməyək. Allah. İndi öz aranızda razılaşma eləyərsiniz.